demişəm, resimlə onu yanılmaya deyici. Mən ah edinirsən sən müharibəyə. Lerik rayon sakini Kazımzada Nizami vətən müharibəsi qazisidir. O səhhətinin, eləcə də sosial durumunun ağır olduğunu deyir. İş və müalicə üçün dəfələrlə Lerik rayonu icra hakimiyyətinə müraciət edən qazi təəssüf doğuran cavablar aldığını deyir. Sabahın xeyir, gözəl insanlar, sabah sıxır olsun. İnci növbədən bu günahüstə də çox təşəkkürlü bir yer deyə bilirəm ki, mənə ayı qaldırdılar, mənə maraqlandılar. 13 kalan işçilərinə də öz təşəkkürünü bilirəm, bizimlə maraqlandılar. Getirdilər bizə xəstəxana, amma ki, getirməsəydilər, ölmüş kimi evdə idim də, 7 ayda xəstəxanada idim. Sözüm, görüşlərin başçısına, icra başçısına da bir dəfə görüşdən qaydandan zaman mənə bir an maraqlanmayıb, abil Məlikov olsun, deyilmişəm, resimlə onun yanına mənə deyicek, naaq gedinirsən sən müharibəyə, deyicek, bizim əlimizdə heç bir səlahiyyəti yoxdur. Onlar vəhşi bizim, biz bir dəfə mən onlarda heç nə istəmirəm, sadəcə deyirəm ki, mənimlə iş verir, mənimlə bir də həkimlə təmir edin, kömək edin ki, mən sağalım, ayaqsa qalxım, sağlarımı gələb qazanım. Ona da çox təsirlər olsun ki, onu da eləmirlər. İndi göz canıb Ali Başkomandan təşəkkürümüzü bildirir. Çünki o bizim hər zaman biz onların yanındayıq. Hər zaman necə qismət səfərbəli elədi, biz de getdik. Bundan sonra da hər zaman da biz gedməyə hazırıq. Hər zaman. Biz təşəkkürümüz edirik Ali Başkomandan, Canan İlham Əliyevə, Mehriban xanıma, Mehriban anama. Öz təşəkkürümü bildirirəm. Onların siyasətinə çox şəxsən mən heyranam. Nasıl deyil? Faktiki, Nisalın çıxasıqan yer patologdayım. Vəziyyətim çox ağırdır. Başım ventilamas almışam. Böyrələrim ağrıyır. Ayaqlarım keyləşir. Qan dövranan olmur. Özümdə döyüşmüşəm. Füzüldü, Gəbrail, Hadrıd, Şah ətraflarında işte, İstiqamətdə döyüşmüşəm. Belə də vəziyyətim gərgədə xaş edirəm. Bizə dəstək olun, bizə kömək edin.